Bana İspanya değil olsun diye. Bakın bunu görüyorum, buradan şey. Ya Allah. Salam aleykum, kanalımıza hoş gelmişsiniz. Deməli bugün eləyəcəyimiz şey biraz maraqlı olacaq, biraz məncə təhlükəli olacaq. Ona görə mütləq əlcəklərimizi taxırıq. Bu təcrübəni türkçə desək, deneyi YouTube'da, Google'da çox görürdüm. Məsələn, özüm də eləmək istəyirdim. Dedim, bir azərbaycanlı qaqaş çəkməli olan mənəm. Allah Allah Allah. Deməli bizə lazım olanlar bu hidrogen peroksiddir. Mən 30 kiloluq olmuşam, ona görə məcburam 30 kiloluğu bura qoyanması mümkün. Ona görə ayran butulqasına doldurmuşam. Nə qədər komik. Deməli sonra şampun olmalıdır, bu köpürmək üçündür. Bizə lazım olacaq duroş. İzləyə göstərirəm. Olmadı alt yazı ilə verərəm inşallah oxuyarsa. Deməli birinci götürüyü qabımıza. Peroksidimizi dolduracaq. Yəni təhlükəli olan budur, əlcəyi buna görə taxmışam. Yəni peroksiddir amma apteklərdə onlardan o 5%-lərdən deyil, 55-50% deyil səhv eləmirəmsə. Ona görə bunu ehtiyatlı şəkildə tökək. Kifayət eləyər bu qədər. Deməli, ikinci olaraq qab şampunu və yaxud köpükləndirəcək hər hansısa bir şey, fərqi yoxdur. Bəs eləyər mən, hətta da çox tökdük. Hələ ki, bomba görsənir. Üçüncü olaraq, ədva dükanlarında olan bu rəngləndiricilər, qida boyası deyək bunlar. Bunlardan istifadə edəcəyik rəngli alınsın deyə. Mən qırmızı gözləyirəm, bu mənə şey rəng çıxdı. Ben o şeyin nar görmemişim diye ki üstünde nar şekli var. Öyle mi? Aha bu da böyle ya. Bir tane de var diye. Şimdi deyelim video fail olmaz. Sonra en akıncı olarak da drojla kabartma tozudur bu. Bu ikisini kaçırmışam. Deməli, gəldi ən riskli məqama. Bunu qarışdıracaq, ondan sonra partlayış başlamalıdır. Ümidimcə. Ya Allah. Patladı. Thousand years later. Yəni, mən belə reaksiya verəcəyini bilsəydim, bu işə ümumiyyətlə girişməzdim. Keçə video. Deməli, nə lazım imiş? Bunu evin içində eləmək olmaz. Gözləm çıxır, Allahım olsun. Nə qədər komik. Deməli, gəldik təcrübə 2-yə. Birinizdən dərs çıxartdıq təbii ki. Otağı təmizləmək 3 saat vaxtım aldı, gözlərim sabah kimi ağrıyıbdı. Qıpqırmızı idi gözlərim. İnanmıram məndən başqa ağlısız bunu evdə yoxluyor. Yenə də məndən demək evdə belə şeylər eləməyin qəti. Deməli, indi ikinci təcrübəmizə lazım olanlar. Bir dənə şəffaf qab, bunu özüm istədim şəffaf olsun, çünki aydın görsənsin istəyirəm. İkinci olaraq Rust Valter, bu Azərbaycanca necə adlanır bilmirəm. Deməli, üçüncü olaraq da bu strafordur, bu köpük olaraq tanıdığımız, nəsə elektronik bir vasitə alanda belə bunun içində verirlər. Hətta bu monitorun strafordur. Hamınız yəqin ki, bunu tanıyırsınız. Tanıyırsınız deməyim, yəni görmüşsünüz, tanıyırsınız. Aha, çox sağ olun.
Aynen. Yani dostlar bunu da deyim, uşaqlıqdan bəri çox həvəsim olmuşam belə videoların, təcrübə videolarının. O reaksiyaları görmək çox ləzzət edir mənə. Bunu izləyirəm, edit eləyəndə təzədən, bir də izləyirəm, kanala qoyuram təzədən, bir də izləyirəm, çox maraqlıdır həqiqətən. Deməli dostlar, başladıq. İndi qabımıza rastvali təmizi tökəcəyik. Məncə bəs yerlər. Deməli, birinci olaraq əlimdə kiçik bir hissəsi var, onu atın. Çox maraqlıdır, ciddən yaxından daha çox maraqlı görsənir. Deməli. Biraz da belə göstərim istəyirəm. Yox oldu. Gözəl bir jel formasında görsənir. Ən sonda da inşallah qurdandan sonra yenə çəkəcəm. Yəni cidden yaxından baxmaq daha çox maraqlıdır. Bir də videoyu like edib abunə olmağı unutmayın. Yəni kanalda məqsədim həqiqətən böyüdür. İnşallah zamanla əyləncəli videolarımız gələcək. Kəsini saldı. Deməli belə, maraqlı idi, məncə maraqlı idi. Əyləncəli idimi, məncə əyləncəli idi. Ən azından mən əyləndim və həqiqətən danışa bilmədim, yəni mən də izləməklə başladım həmin ara. Gəlin ən sondakı yaxından göstərim. Biraz da strafordan ataq. Çünki içində hələ də rastvalit edir var. Hətta bundan sizə belə deyim, yapışqan kimi də istifadə edirlər. Ən sonda o jel quruyandan sonra daha doğrusu qurumamış, yapışqan kimi istifadə edirsiniz. Quruyandan sonra daşışma olur. Yəni videolarına baxmışam. Deyirəm, çox əyləncəlidir. Aha, gəlin hal-hazırda qabdakı vəziyyəti sizə göstərim. Bunu yaxından da göstərmiş olaram. Deməli, biz bunu əldə eləmiş olduq. Bu, həqiqətən güclü bir yapışqan kimi istifadə eləmək olur bunu. Düzdür, yoxlamaq istəmirəm. Çox ilginc görsənir. Amma həqiqətən yəni çox maraqlıdır. Gəlin strafordan bir parça da yoxlayaq kamera yaxındayken. Verdiyi reaksiyaya baxın dostlar, qaynıyır. Bura yox oldu.
Yani böyle bir şey diye kuruyandan sonra da isteseniz gösterebilirim. Bir saat gözlətdikdən sonra bu hala gəldi. Yəni bunu artıq bu vəziyyətdə cüzlü bir yapışqan kimi istifadə etmək mümkündür. Deməli dostlar, video bu qədər idi. Ümid edirəm videonu bəyəndiniz, kanala abunə oldunuz, hətta rəy də yazdınız. Deməli, gələn videonun necə olmağını istəyirsinizsə, yəni nə video çəkməyimi istəyirsinizsə, bunu rəy bölməsində mənə bildirə bilərsiniz. İnşallah kanalımız yenidir, daha da böyüyəcək, gözəl nailiyyətlər əldə edəcəyik. Hamınız sevinirsiniz, Allah əmanətsiniz. Hələlik.